Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Dilarə Səlim təqdim edir. Xəbərlərin etibarlı mənbəyi ASTV Xəbər efirdədir. Ölkədə və dünyada baş verənlər haqqında anonslardan sonra. Xocalı soyqırımına hüquqi qiymət verilməli və bu dəhşətli faciəni törədənlər öz layiqli cəzalarını almalıdırlar. Prezident İlham Əliyev Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı sərəncam imzaladı. Prezident İlham Əliyev Ümumdünya Gömrük Təşkilatının baş katibi Kunyemi Kuryanı video formatda qəbul etdi. Ermənistan silahlı qüvvələri yenidən təxribata əl atdı. Tovuz istiqamətində Azərbaycan silahlı qüvvələrinin mövqelərini ateşə tutdu. Füzuli rayonunda traktor minaya düşdü. Mina təhlükəsi təmizlənmə prosesini də sürətləndirdi. Ərazidə 110 nəfər min axtaranın yeməsi, yatması və istirahatı üçün hər cür şərait yaradılıb. Fəlsəfə doktorları dili dərindən öyrənsin yoxsa elmi? Gələcəyin alimləri imtihanlarda xarici dillə bağlı sualların çətinliyindən narazıdır. Xarici dil bilgilərinə görə və bu tələbin yüksək olduğuna görə müdafiələrini edib diplomlarını ala bilmirlər. Çətinləşdirmənin bu mərhələdə aparılması bir növ əlavə maneələr və problemlər yaradır. Pandemiya biznesin qaydalarını da dəyişdi. Kargolardan aldığımız mallar özü ilə təhlükəli virusları gətirə bilərmi? Virusun mutasiyaya uğrayaraq daha yolxucu hal aldığı bu dönəmdə yenidən bir sual aktuallaşır. Covid xəstələrinin artması ilə bağlı həkimlər həyəcan təbili çalır. Fevralın 15-dən etibarən ikinci doza vaksininin üzərindən 6 ay keçmiş şəxslərin peyvənd sertifikatı etibarsız hesab olunacaq. Evdə müalicə olunan koronavirus xəstələrini hansı təhlükə gözləyir? İndi isə təfərrüat ilə. Prezident İlham Əliyev Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı sərəncam imzalayıb. Sərəncamda Prezidentin administrasiyasına Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar tədbirlər planı hazırlayıb həyata keçirilməsi tapşırılıb. Prezident İlham Əliyev bugün Ümumdünya Gömrük Təşkilatının baş katibi Kunyemi Kuryanı video formatda qəbul edib. Prezident İlham Əliyev Azərbaycanla Ümumdünya Gömrük Təşkilatı arasında səmərəli əməkdaşlığı və təşkilatın ölkəmizə göstərdiyi dəstəyi qeyd edərək, Kunyo Mikuriya ilə əvvəllər keçirdiyi görüşləri və aparılmış müzakirələri məmnunluqla xatırladı. Dövlətimizin başçısı Ümumdünya Gömrük Təşkilatının baş katibinin Azərbaycanla əməkdaşlığı daim diqqət mərkəzində saxlamasını yüksək qiymətləndirdiyini, təşkilatın dəyərli tövsiyə və məsləhətlərinin ölkəmizdə bu sektorun inkişafına töhfə verdiyini diqqətə çatdırdı. Baş katib Kunyo Mikuriya Azərbaycanda gömrük xidmətinin yaradılmasının 30 illiyi ərəfəsində Bakıda olmasından məmnunluğunu ifadə etdi. Ölkəmizin regionda və dünyada rolunun artması münasibəti ilə Prezident İlham Əliyevə təbriklərini çatdırdı. O, rəhbərlik etdiyi təşkilatın Azərbaycanda gömrük sahəsində aparılan islahatlara dəstəyinin davam edəcəyini vurğulayaraq, Azərbaycanın regional inkişaf və nəqliyyat qovşağı mərkəzinə çevrildiyini bildirdi. Kunyo Mikuriya, Cənubi Qafqaz regionunda yaranmış sabitliyin regional əməkdaşlıq, insanlararası təmaslar və nəqliyyat bağlantılarının inkişafı üçün əlverişli imkanlar yaratdığını qeyd etdi. Prezident İlham Əliyev ölkəmizin əlverişli coğrafi mövqeyi, infrastruktura yatırılmış investisiyalar, qonşu dövlətlərlə qurulmuş əlaqələr sayəsində Azərbaycanın regionun nəqliyyat logistika mərkəzinə çevrildiyini bildirdi və regional bağlantıların əməkdaşlıq üçün əlverişli mühit yaratdığını diqqətə çatdırdı. Dövlətimizin başçısı regional əməkdaşlıq məsələlərinə toxunaraq, COVID-19 pandemiyasının yaratdığı qlobal iqtisadi böhrana baxmayaraq, Azərbaycanın keçən il əsas tərəfdaş dövlətlərlə ticarət dövriyyəsinin artmasının ölkə iqtisadiyyatının bərpasının və inkişafının göstəricisi olduğunu bildirdi.
Azərbaycan Prezidenti keçən il iqtisadiyyatın 5%-dən çox, qeyri-neft sektorunun 7%, qeyri-neft sənaye sektorunun isə 20% artmasının aparılmış islahatların nəticəsi olduğunu qeyd etdi. Prezident İlham Əliyev Ermənistan və Azərbaycan arasında münaqişənin bitməsindən sonra regionda əməkdaşlıq üçün yeni imkanların yarandığını vurguladı. Görüşdə Azərbaycanla Ümumdünya Gömrük Təşkilatı arasında əməkdaşlığın inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıldı. Onda qeyd edək ki, Prezident İlham Əliyevin bugün imzalandığı sərəncamla Dövlət Gömrük Komitəsi ilə Ümumdünya Gömrük Təşkilatı arasında əməkdaşlığın inkişafındakı xidmətlərinə görə Kunyemi Kuriya Dostluq Ordeni ilə təltif edilib. Prezident İlham Əliyevin həyata keçirdiyi gənclər siyasəti son 17 il ərzində real nəticələrini verir. Ölkəmizdə tamamilə yeni müasir nəslin yetişməsi ilə müşahidə olunur. Gənclərin fəallığı, bilikləri, müasir texnologiyalara marağı isə birbaşa milli maraqların qorunmasını təmin edən, Azərbaycanı gücləndirən başlıca faktorlardan biri sayılmır. Təhsil sahəsində bugünə qədər aparılan islahatlar daha da dərinləşməlidir. Təhsil ölkəmizin ümumi inkişafına uyğun şəkildə inkişaf etməlidir və ən müasir tələblərə cavab verməlidir. Son illərdə bu sahədə çox böyük işlər görülüb. Təhsil sahəsi daim diqqət mərkəzindədir və bu da təbiidir. Çünki hər bir ölkənin bugünü və gələcəyi təhsillə bilavasitə bağlıdır. Hər bir ölkənin ümumi inkişafını təmin edən başlıca amil onun yalnız təbii resursları deyil, həm də vətəndaşlarının bilik potensialı təhsil və elmidir. Buna görə də Prezident İlham Əliyevin tapşırıqları əsasında daim ölkəmizdə təhsilin səviyyəsi yüksəldilir, məktəblərin tikintisi və əsaslı təmiri sosial infrastruktur layihələrin sırasında xüsusi yer tutur. Çünki təhsil sahəsində keyfiyyət dəyişiklikləri üçün sistemli yanaşma var və maddi-texniki bazanın təkmilləşdirilməsi yenidən qurma işləri ilə paralel aparılır. Faktla istinad etsək, təkcə geridə qoyduğumuz bir il ərzində ondan çox yeni məktəb binası inşa olunub, körpələr evi, uşaq baxçası, yaradıcılıq mərkəzi kimi təlim-tədris müəssisələri istifadəyə verilib. Bütövlükdə isə son illər ərzində təqribən 4000-ə yaxın məktəb ya yenidən tikilib ya da əsaslı təmir olunub və həyata keçirilən bu layihələr Respublikanın bütün ərazisini əhatə edib. Prezident İlham Əliyevin hər bir işlə yerindəcə tanışlığı yeni müəssisələrin ən yüksək keyfiyyət meyarına cavab verdiyinə tam əminlik yaradır. Ötən gün Binə qəsəbəsində yeni inşa edilən tədris və xidmət kompleksi də bu baxımdan istisna təşkil etmir. Deyə bilərəm ki, son illər ərzində təhsilin maddi-texniki bazasının böyük dərəcədə yeniləşməsi artıq həll olunub. 3500-dən çox məktəb ya yenidən sıfırdan tikilib, ya da ki, əsaslı təmir edilib. Ali məktəblərin mütləq əksəriyyəti müasir standartlara cavab verir. Yeni binalar, korpuslar tikilib, yeni ali məktəblər yaradılmışdır Azərbaycanda. Ona görə bu sahədə hesab edirəm ki, işlərin böyük hissəsi görülüb. Ancaq həllini gözləyən məsələlər də həyatda həllini tapmalıdır və burada vaxt itirmək olmaz. Dövlət başçısının konseptual təhsil strategiyasının həyata keçirilməsinə əsaslı töhfə verən Cənubi Qafqazın ən böyük xeyriyyəçi təşkilatı olan Heydər Əliyev Fondudur. Binə qəsəbəsində yeni inşa edilən tədris və xidmət kompleksi fond tərəfindən ortaya qoyulan nümunəvi yanaşmanın real nəticələrindən biri sayılmaqla, mötəbər təşkilatın ictimai fəaliyyətinin əsas prioritetləri sırasında hər zaman elm və təhsilin dayandığını sübuta yetirir. Bir sözlə, fond tərəfindən indiyədək uğurla icra olunan bir sıra proqramlar. 2005-ci ildən həyata keçirilən yeniləşən Azərbaycana yeni məktəb, 2014-cü ildən başlayan məktəbə qədər təhsil müəssisələrinin inkişafı,
və digər önəmli layihələr təhsil sahəsində mövcud problemlərin həllinə kömək etmək, ölkə miqyasında müasir standartlara cavab verən təhsil kompleksləri yaratmaq, tədrisin səviyyəsinə bilavasitə təsir edən maneələri aradan qaldırmaq kimi vacib məsələlərin həllinə yardımcı olub. Nəticə etibarilə bugün ölkə gəncləri dünyanın ən aparıcı universitetlərində təhsil alır, sərhədlərimizdən kənarda milli maraqlarımızın qoruyucusuna çevrilir. Cəsarət Qəmbərli, Sudayə Cahangirli, ASTV Xəbər. Ermənistan Silahlı Qüvvələrinin bölmələri yanvarın 27-si saat 20:58-dən 23-ədək dövlət sərhədinin Tovuzqala rayonunun Çinarlı yaşayış məntəqəsində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Köxanəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Müdafiə Nazirliyinin yaydığı məlumata görə ordumuzun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən müvafiq tədbirlər görülüb. Şəxsi heyət və hərbi texnika baxımından itki yoxdur. Əməliyyat şəraiti ordumuzun tam nəzarəti altındadır. Füzuli rayonunun işğaldan azad olunan 3 bulaq kəndi ərazisində əkin işləri aparılan zaman traktorun minaya düşməsi nəticəsində nəqliyyat vasitəsinə zərər dəyməsi və hər hansı şəxsin xəsarət almaması barədə rayon prokurorluğuna məlumat daxil olub. Faktla bağlı araşdırma aparılır. Avropa Şurası Parlament Assambleyasının qış sessiyası yekunlaşıb. Son iclas günü 44 günlük müharibədən sonra Cənubi Qafqazda yeni reallıqların yarandığı Avropa Şurasında da bu reallıqların nəzərə alınmasının zəruriliyi vurğulanıb. Rusiya nümayəndə heyətinin üzvü Leonid Slutski qurumun monitoring komitəsinin məruzəsində ölkəmizlə eləcə də başa çatmış münaqişə ilə bağlı bəzi qərəzli müddualara etiraz edib. Mən bu mətnin Azərbaycana dair hissəsində açıq-aşkar bitərəfli yanaşma görürəm. Qətnamə layihəsinin Qarabağ məsələsinə həsr edilmiş 3-cü paraqrafı reallığı əks etdirmir. Rusiya prezidenti Vladimir Putin Qarabağ münaqişəsinin həllində aktiv iştirak edib. Mən fürsətdən istifadə edib, prezident İlham Əliyevi bir qədər öncə qeyd etdiyi 60 illik yubileyi münasibətilə təbrik edirəm. İlham Əliyev ölkəsinin Avropa Şurasının standartlarına uyğun olması üçün bütün lazımi addımları atır. Biz çalışmalıyıq ki, monitoring prosedurları ölkələri bu təşkilatdan ayırmasın. Əksinə, onların daha da inkişaf edərək yüksək standartlara çatmasına şərait yaratsın. Azərbaycan və Türkiyənin qeyri-hökumət təşkilatlarının bir platformada birləşməsi təşəbbüsü irəli sürülüb və bu istiqamətdə müzakirələr artıq başlayıb. Prezidentin yanında qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyinin nümayəndə heyətinin Türkiyə səfəri çərçivəsində qardaş ölkənin bir sıra dövlət qurumları qeyri-hökumət təşkilatlarının rəhbərləri ilə görüşlər keçirilib. İki ölkə arasında qeyri-hökumət təşkilatları iş sahəsində əməkdaşlıq və təcrübə mübadiləsinə dair məsələlər müzakirə edilib. Qızılay, xaricdə yaşayan türklər və əqraba icmaları idarəsi, Daxili İşlər Nazirliyinin vətəndaş cəmiyyəti ilə əlaqələr üzrə baş idarəsi və digər qurumların fəaliyyəti ilə tanışlıq olub. Səfər çərçivəsində qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi ilə Türkiyənin Daxili İşlər Nazirliyi arasında birgə fəaliyyət və əməkdaşlıq haqqında memorandum imzalanıb. Biz 25-dən artıq burada aidiyyəti dövlət qurumları ilə, vətəndaş cəmiyyəti qurumları ilə görüşlər keçiririk, bunların təcrübəsini öyrənirik. Təbii ki, Azərbaycanın da kifayət qədər səmərəli təcrübəsi var. Onlar üçün də, Türkiyə tərəfi üçün də bu maraqlıdır. Amma təbii ki, biz qarşılıqlı əməkdaşlıq şəklində bu təcrübələri mübadilə etməliyik. Mən xüsusi qeyd eləmək istəyirəm. Türkiyə Respublikasının Prezidentinin informasiya idarəsinin rəhbəri Cənab Fahrəddin Altunla görüşümüzü. Bu görüş düşünürəm ki, iki ölkənin qeyri-hökumət təşkilatları üçün dönüş nöqtəsi olacaq. Çünki görüş çərçivəsində konkret olaraq Şuşa ili çərçivəsində görüləcək işlər və iki ölkənin vahid qeyri-hökumət təşkilatları platformasının yaradılması kimi çox mühüm məsələlər müzakirə olundu. Dörd il bakalavr təhsili, iki il magistratura, sonra da doktorantura. Gənc ömrün böyük bir hissəsini elmə həsr edənlər bugün ingilis dilini mükəmməl bilmədikləri üçün diplomsuz qalma təhlükəsi yaşayırlar. Mövzunu əməkdaşımız Röya Qarabağlı davam etdirir. Dissertasiya işim hazırdır. 8 məqaləm var, həm beynəlxalq, həm elmi jurnallarda 8 məqalə ilə çıxış eləmişəm. Qarşımda ingilis dili sadəcə böyük bir maniyədir. Mən qoyulan tələbdən narazıyam. Çünki 50 sualdan 35
bala 35 doğru cevablandırmak mene göre absurddur. İmtihanın seviyesi çok çetindir. Bəli, bu təkcə Şəfəq xanım üçün deyil, eyni zamanda ölkəmizin müxtəlif müəssisələrində təhsil alan doktorantlar üçün də problem olaraq qalır. Belə ki, həmin şəxslər müdafiə ilə bağlı öz mövzularını hazır etsələr də, tələbləri yerinə yetirsələr də, sırf xarici dil bilgilərinə görə və bu tələbin yüksək olduğuna görə müdafiələrini edib diplomlarını ala bilmirlər. Hazırki tələblərə əsasən doktorant və dissertantlardan minimum 70%, yəni 50 sualdan 35-ni müsbət cavablandırmaları müvəffəqiyyət göstəricisi hesab olunur. 2019-cu ilin 11 iyunundan əvvəl isə tələblər belə deyildi. Hər doktorant və dissertant öz təhsil aldığı müəssisədə minimum imtihanı verib müdafiəyə buraxılırdı. Sonra isə imtihanlar mərkəzləşdirildi və Dövlət İmtihan Mərkəzinə həval edildi. Bu zaman həm keçid balı artdı, həm də sualların çətinlik dərəcəsi mürəkkəbləşdirildi. Tamaşaçı üçün də maraqlıdır. İddia qaldırırsınız ki, ingilis dili imtihanları çətindir. Çətinlik dərəcəsi nə qədərdir? Yəni bir tamaşaçı da baxanda fikirləşir ki, görəsən ingilis dili imtihanları hansı səviyyədədir? Yəni sırf doktorantura üçün. O imtihanları necə qiymətləndirirsiniz? Yəni dərəcəsi necədir? B2 səviyyəsindədir. Yəni qoyulan imtihan sualları B2 səviyyəsindədir. Biz minimum imtihanı veririk, amma maksimum səviyyədə biliklər tələb olunur. Yəni maksimum səviyyədə də 3 ayın içində ortaya gələn bir nəticə deyil bu. Yəni bunun üçün bir il, yenə dedim ki, il yarım bizə vaxt lazımdır ki, biz o nəticəni yığa. 2015-ci ilin doktorantı olan Ülviyə Həsənova deyir ki, bu problem onların elmi fəaliyyətinə mənfi təsir etdiyi kimi büdcələrinə də təsir göstərir. Çünki bu imtihanları keçmək üçün onlara hazırlıq üçün kifayət qədər zaman lazımdır. Amma işlədikləri üçün reallaşdıra bilmirlər. Ya işi seçməli, ya da elmi fəaliyyətlərini davam etdirməlidirlər. Hə, bir də hər imtihana giriş üçün 110 manat vəsait ödəməlidirlər. Bu yüksək tələbli qərar qəbul olunandan sonra müdafiəyə buraxılanların statistikasını sizə təqdim edirik. Nəticələr o qədər də ürək açan deyil. 14 fevral 2021-ci ildə xarici dil üzrə fəlsəfə doktoru imtihanında iştirak edən 195 doktorant və dissertantdan 147 nəfər. 20 iyun 2021-ci ildə xarici dil üzrə fəlsəfə doktoru imtihanında iştirak edən 244 doktorant və dissertantdan 203 nəfər. 19 dekabr 2021-ci ildə həyata keçirilən xarici dil üzrə fəlsəfə doktoru imtihanında iştirak edən 316 doktorant və dissertantdan isə 248 nəfər müdafiəyə buraxılmayıb. İxtisas üzrə yaxşı təhsilli adamların sırf dil bariyeri səbəbindən bu pilləni qazana bilməməsini gətirib çıxarırsa, orta bir addım atmaq və kompromisə gəlmək lazımdır. Və biz düşünürük ki, ümumiyyətlə ilkin mərhələdə bariyer aşağı salınmalıdır, tələblər aşağı qoyulmalıdır. Müraciət edənlər bildirirlər ki, beynəlxalq səviyyəli ingilis dili imtihanı olan IELTS üzrə B2 göstəricisi 5.5-6 bal hesab olunur. Bu da imtihanın 61% müsbət cavablandırılmasıdır. Bizdə isə bu göstərici 70%-dir. Eyni zamanda imtihanların çətinliyi bir kənara, hazırlaşmaq üçün proqram da təqdim edilmir. Prezident yanında Ali Attestasiya Komissiyasından müdafiəçilərə cavab olaraq bildirildi ki, məsələ ilə bağlı artıq müxtəlif səviyyələrdə müzakirələr aparılıb və bitmə mərhələsindədir. Yekun qərar yaxın günlərdə veriləcək. Bu qərarlar isə bir tərəfli şəkildə deyil, rəyasət heyətinin qərarı ilə verilir. Məsələnin iddiaçıların xeyrinə müsbət istiqamətdə həll olunacağını düşünürük. Biz isə ömrünü elm yolunda həsr edənlərə müjdəli xəbəri çatdıracağımıza inanırıq. Röyə Qarabağlı, Azad Arifoğlu, ASTV Xəbər. Ölkədə himayədar ailə modeli tətbiq olunacaq. Yeni institutun formalaşması ilə bağlı hazırlıq işləri görülür. Ətraflı əməkdaşımız Leyla Abbasova danışacaq. Bugünün uşaqları sabah cəmiyyətin yararlı vətəndaşlarıdır. Bunun üçün onların psixoloji vəziyyəti sağlam olmalıdır. Bunu isə əsasən uşaqlarla işləyən tərbiyyəçilər təmin edirlər. Bəs tərbiyyəçilər işlərinin öhdəsindən gələ bilirlərmi? Bu video sosial şəbəkə, eləcə də cəmiyyətdə böyük müzakirələrə səbəb oldu. Körpələrlə çalışan tərbiyyəçilərin özlərinin psixoloji vəziyyətini gündəmə gətirdi. Bununla yanaşı, bağçalarda hazır ki, əhval ruhiyyənin hansı yerdə olduğu sual doğurur. Hazırda ölkədə 1693 uşaq bağçası və körpələr evi fəaliyyət göstərir. Burada 123 min uşaq təlim-tərbiyyə prosesinin iştirakçısıdır. 123 min uşağın əmanət edildiyi tərbiyyəçilərin ilk növbədə təhsili hansı səviyyədədir?
qanunun tələblərinə görə uşaq bağçaları və körpə evinə direktor, direktor müavini, tərbiyəçi və digər texniki inzibati vəzifələrə təyinat yalnız müsabiqə və müsahibə yolu ilə o sahə üzrə mütəxəssislərdən seçilməlidir. Tərbiyəsi ilə və tədrisi ilə məşğul olanların o sahə üzrə ali, minimum orta ixtisas təhsilli olması tələb olunurdu. Amma bu günləri bizim uşaq bağçaları və körpə evində çalışanların 36% ümumiyyətlə təhsili deyirlər. Digər bir hissəsi isə yalnız fərqli sahələr üzrə mütəxəssisdir. Bununla yanaşı körpələrlə çalışan şəxslərin psixoloji vəziyyəti də uşaqlarla işləmələrinə icazə verməlidir. Ekspertlər deyir ki, nigahı pozulan, övladı vəfat edən bu və ya digər məsələlərlə bağlı məsuliyyətə cəlb edilən şəxslər heç bir halda uşaqlarla çalışa bilməz. Qədər dövrlərdə olan kurslarda seçilə biləcək tərbiyəçilər hər zaman psixoloji sağlam olmalıdır. Nəyə görə? Əgər hər bir insanın belə deyək, bütün həyatında yaşadığı dönəmdə stresi problemləri olur. Bu problemləri dəf edə bilmə bacarığı olmalıdır ilkin olaraq. Psixoloji baxımdan sağlam olan müəllimə, tərbiyəçi, bağçada işləyən hər hansı uşaqların qayğısına diqqət göstərən şəxslər sağlam olduğu zaman bu uşaqlara daha emosional, daha içdən yanaşa bilirik. Yeni nəslin sağlam böyüməsi vacib amildir. Bu səbəbdən bağça, aşağı sinif müəllimlərinin, tərbiyəçilərin ümumi vəziyyəti daim diqqət mərkəzində saxlanılmalıdır. Məsələnin həlli üçün sosial işçilərin sayının artırılması təklif olunur. Təcili metodlardan biri o sahədə yəni nəzarəti gücləndirmək lazımdır. Sosial işçilər çoxala bilər, o sahəni gedib öyrənə bilərlər və mənim artıq 2 ildir dediyim odur ki, sosial işçilərdən istifadə eləməliyik biz. Və bu sosial işçiləri də elə hazırlamalıyıq ki, onlar bu vətənin, xalqın qayğısına qalaraq o işi görsünlər. Məsələ ilə bağlı məsuliyyəti bölüşən qurumlar, Bakı Şəhər İcra Hakimiyyəti və Təhsil Nazirliyi sadalananlarla bağlı təhvil təhsil prosesinin davam etdiyini bildirir. Proses yekunlaşdıqdan sonra məsələ müsbət həllini tapacaq. Ümumiyyətlə isə uşaqların təlim tərbiyəsi dünyada diqqət mərkəzində olan başlıca məsələlərdəndir. Finlandiyada bağça və körpələr evinə qəbul zamanı bir neçə meyar var. Uşaqlarla məşğul olan şəxslər mütləq ali təhsilli olmalıdırlar. Həmin şəxslər təhsil aldığı müddətdə akademik göstəriciləri xüsusilə pedagogika fənnindən yüksək olmalıdır. Tərbiyəçi və müəllimlərin öz quruluşu uşaqlarla çalışmağa uyğun olmalıdır. Dünyada ən böyük uşaq bağçasına malik Yaponiyada isə 6 aydan bir uşaqlarla çalışan tərbiyəçilər məcburi psixoloji testdən keçməlidirlər. Lilla Abbasova, Zahar Bayramov, AzTV Xəbər. Pandemiya həyatın bütün sferalarında olduğu kimi reklam sahəsində də müəyyən dəyişikliklərə səbəb olub. Rəqəmsal reklam bazarı daha da genişlənib. Ayşəm Rüstəmovanın sürəti ilə davam edirik. Koronavirus bir çox sahələrlə yanaşı reklam bazarına da təsirsiz ötüşməyib. Pandemiyanın yayıldığı ilk dövrdə tətbiq olunan ciddi karantinlə fəaliyyətləri məhdudlaşdığından gəlirləri aşağı düşən reklam verənlərin əksəriyyəti ilk olaraq reklam işlərini dayandırdılar. Amma bununla paralel əks proses getdi. TV və rəqəmsal reklamlar artımı pozitiv tendensiyası göstərməyə başladı və bunun əksinə olaraq çöl reklamları, radio reklamlarının payında azalma müşahidə olundu. Pandemiyadan öncə rəqəmsal reklamların orta illik artımı 30% təşkil edirdisə, hazırda 40%-ə çatır. İndi daha çox rəqəmsal kontentin yaradılması ilə məşğul olan reklam istehsalçıları bazar payı əldə etməkdədir. Şirkətlər daha çox satışa ünvanlanan kampaniyalar həyata keçirir. Mütəxəssislər bildirir ki, reklam verənlər satmaqla yanaşı faydalı olmağa da çalışmalıdır. Daha yaradıcı olmaq lazım gələcəkdir. Çünki təsəvvür eləyin ki, hamı satışa ünvanlanır, amma bu müştəri fikirləri uğrunda daha rəqabətli fikirlər ortalığa atılmalıdır. Bunun özü də bir belə deyək, xüsusi səy göstərməyə səbəb olacaqdır. Maraqlıdır ki, pandemiyanın açıq məkanlarda reklamların həcminə təsiri təqribən 25% azalma ilə ifadə edilir. Pandemiya dövrünün bizə qazandırdığı məsələlərdən biri də olub ki, biz məsafədən işləməyi öyrənmişik. Eyni zamanda sahibkarların daha çox rəqəmsal reklam daşıyıcılarına marağı artıb. Bunun nəticəsidir ki, təkcə 2020-ci ildə 84 reklam qurğusu elektron monitorla əvəz edildi. Bu, bir qurğuda bir neçə reklamın yerləşməsinə imkan verir.
Ayşem Rüstemova, Ayxan Kerimov, ASTV Xəbər. Şəhid ailələrinin üzvləri müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçular və müharibə əlillərinin problemlərinin həlli üçün yaradılan Vahid əlaqələndirmə mərkəzlərində indiyədək 11.900 nəfərə xidmət göstərilib. Yaxın günlərdə yeni Vahid əlaqələndirmə mərkəzlərinin fəaliyyəti başlayacaq. Ətraflı əməkdaşımız Niftulla Məmmədlinin sürətində. Şəhid ailələri üzvləri və qazilərin qayğıları daim diqqətdə saxlanılır. Onların sosial rifahının yaxşılaşdırılması üçün mühüm addımlar atılır. Prezident İlham Əliyevin fərmanına əsasən yaradılan vahid əlaqələndirmə mərkəzləri də sözü gedən kateqoriyadan olan vətəndaşların sosial qayğılarının aradan qaldırılmasına xidmət edir. 5 aydır fəaliyyətdə olan vahid əlaqələndirmə mərkəzlərində bugünə qədər 12 minə yaxın vətəndaşa xidmət göstərilib. Ümumilikdə bu mərkəzlər 5 regionda fəaliyyət göstərir və bir pəncərə prinsipi ilə burada 26 istiqamətdə xidmətlə həyata keçirilir. Yəni, vətəndaş bir neçə quruma yetmədən təkcə bu mərkəzə gəlməklə əmək və əhalinin sosial müdafiəsi, səhiyyə, müdafiə nazirlikləri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti, icbari tibbi sığorta üzrə dövlət agentliyi, dövlət sığorta kommersiya şirkətinin xidmətləri ilə tanış ola bilər. Birinci Qarabağ müharibəsində döyüşçü olmuşam, veteranlıqla əlaqədar gəlmişdim. İndi elə sənədləşdirirlər, köməkli göstəriblər, ərizə yazılıb, indi cavab gələcək. Veteranlıqla bağlı gəlmişdik. Şəxsiyyət vəsiqəsini təqdim elədim, orada xanım mənə dedi ki, haradasa 10-15 günə hamısı bilinəcək. Mənə verəcəklər məlumatı. Hazırda Bakı şəhərindəki və Abşeron rayonundakı DOST mərkəzlərində, həmçinin Gəncə şəhərində, Masallı və Ucar rayonlarında regional vahid əlaqələndirmə mərkəzləri fəaliyyət göstərir. Müraciətlərin ən əsas hissəsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətləri üzrə, yəni misal üçün deməli pensiya, müavinə, təqaüdlə bağlı, sonra şəhid ailə üzvü vəsiqələri ilə bağlı, vətəndaşların əlilliyinin təyin edilməsi və onların reabilitasiyası əlaqədar və Müdafiə Nazirliyi əlaqədar ən çox iki müraciət daha çoxdur. Bunlardan biri müharibə veteranı adının və vəsiqəsinin verilməsi ilə bağlı və orden və medallarla təltiflə bağlı müraciətlərin qəbulu. Vahid əlaqələndirmə mərkəzində təkcə birbaşa yerində deyil, çağrı mərkəzi vasitəsilə də xidmətlər göstərilir. Vətəndaşlar mərkəzə gəlmədən çağrı mərkəzi vasitəsilə əmək, sosial məşğulluq, tibbi sosial ekspertiza, reabilitasiya, müalicə, müayinə, digər sahələrə üzrə xidmət növləri, eyni zamanda tələb olunan sənədlər var da məlumat alır, həmçinin mərkəzin fəaliyyətlə bağlı təkliflərini bildirə bilərlər. Yaxın günlərdə digər regionlarda da vahid əlaqələndirmə mərkəzinin fəaliyyətə başlaması üçün hazırlıq işləri görülür. Niftulla Məmmədli, Urfan Əliyev, Rauf Məmmədov, ASTV Xəbər. Davam edirik. Bakı metropolitenin Cəfər Cabbarlı stansiyasının əsaslı təmiri və yenidən qurulmasının növbəti mərhələsi başlayıb. Bu mərhələdə görüləcək işlər barədə əməkdaşımız Sabir Bilalov xəbər verir. Metronun Cəfər Cabbarlı stansiyasında yenidən qurma işlərinə ötən ilin avqustunda başlanılıb. Xətai stansiyası istiqamətində tunelin 481 metrlik hissəsinin beton özülü dağıdılıb. Yeni yol yatağı normativlərinə uyğun konstruksiya qurulub. Yenidən qurma işlərinin stansiya yolu ilə davam etdirilməsi üçün gödəş ballar və reyslər sökülüb. İlkin hazırlıq tədbirləri yekunlaşdırıldıqdan sonra beton dağınan mexanizmlər təmir meydançasına gətirilib. Növbəti mərhələ olaraq stansiya, Cəfər Cabbarlı stansiyasının birinci yolu və Dəlan istiqamətində 155 metr yol sahəsində bu işlər davam etdirilir. Hal-hazırda 70 metr Dəlan istiqamətindən 70 metr yol sahəsində yol betonu sındırılmışdır. Gördüyünüz kimi platformalara yüklənir. Gecə vaxtı qatarların fasiləsi dövründə Nərman-Nərmanov adına elektrik deposuna daşınacaq beton qırıntıları. Sonraki mərhələdə dəmir beton bloklar üzərində yeni yol infrastrukturu qurulacaq. Dəmir beton bloklar ölkə xaricindən gətirilən ağac şifallardan fərqli olaraq metropolitenin öz istehsalat sahəsində Alman texnologiyaları əsasında qurulan sexta hazırlanır. Bu isə əsaslı maliyyə qənaiyyəti, iqtisadi və texnoloji səmərəyə şərait yaradır. Ağac şifallarının istismar müddəti 15-20 ildir. Cəfər Cabbarlı Xətai kimi mürəkkəb hidrogeoloji şəraitdə isə onların ömrü 2 dəfəyə də qısalır. Lakin dəmir beton bloklar ekoloji cəhətdən daha sərfəlidir, daha təmizdir və bununla yanaşı texniki qulluğa ehtiyac yoxdur. İstismar müddəti isə azı 50 ildir. Tezliklə Bakı metropoliteni dünyada analoq olmayan daha bir yeniliyə imza atacaq.
Bakı metropoliteni artık uzun müddətdir ki, dəmir beton blokların, qatarların hərəkəti şəraitində tətbiqini də araşdırırdı və müəyyən müsbət nəticələrimiz var və dünya üçün də xüsusi bir yenilik ola biləcək bu işin son mərhələsində hazırlıq və yoxlama işləri davam edir hal-hazırda və əminəm ki, yaxın gələcəkdə ictimaiyyətə bu xoş xəbəri də verəcək və Bakı metropoliteninin mühəndis düşüncə tərzinin və mütəxəssislərin gücü sayəsində artıq qatarların hərəkət etdiyi bütün sahələrimizdə mərhələ ilə bu texnologiyanın tətbiqinə də gələcəkdə nail olunacaq. Cəfər Cabbarlı stansiyasında yeni yol quruculuğunun 3 ay ərzində tamamlanması nəzərdə tutulur. Bundan sonra platformada əsaslı təmir işlərinə başlanılacaq. Sabit Bilalov, Bağır Kərimov, ASTV Xəbər. Koronavirus statistikası ilə davam edirik. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 30.887 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 2503, ikinci mərhələ üzrə isə 2065 nəfərdir. Booster doza vaksinlərin sayı 26.319, vurulan peyvəndlərin ümumi sayı isə 11.936.475-dir. Azərbaycanda daha 3564 nəfər koronavirusu yoluxub, 1004 nəfər sağalıb, 19 nəfər vəfat edib. Hazırki dövrədə 647073 nəfər koronavirusu yoluxub, 621186-sı sağalıb, 8683 nəfər vəfat edib. Aktiv xəstə sayı 17204-dür. Son sutkada 12445, ümumilikdə isə 6119861 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Koronavirus pandemiyasının omikron ştabı meydana çıxandan sonra infeksiya yoluxanların sayında ciddi artım müşahidə edilir. Bəladan xilas olmağın yeganə yolu isə təbii ki, vaksinasiyadır. Mövzunu Səkinə Hacıyeva davam etdirir. Fevralın 15-dən etibarən ikinci doza vaksininin üzərindən 6 ay keçmiş şəxslərin peyvənd sertifikatı etibarsız hesab olunacaq. Sözü gedən müddətə 2 həftəyə yaxın vaxt qaldığını nəzərə alaraq biz də gəlmişik booster dozamızı olunmağa. Ötən ilin yanvarından başlayan peyvəndləmə prosesi hazırda həm stasionar, həm də səyyar şəkildə davam etdirilir. Poliklinikalarda sıxlıq müşahidə olunmasa da, peyvənd olunmağa gələnlərin sayı kifayət qədərdir. Əksəriyyət isə booster doza üçün müraciət edib. Sıxlığa düşməmək üçün vaxtında gəlib üçüncü dozanı vurdurmağa gəlmişəm ki, sıxlıq olmasın. Nə qədər ki, sıxlıq olmayıb ki, hələ bu işlərimizi görək ki, problem yaşamayaq. Mütəxəssislər də bu fikirdədir. Onların fikrincə, vaxtında booster doza qəbul etmək həm yoluxmanın, həm də poliklinikalarda yarana biləcək sıxlığın qarşısını alacaq. İndi gəlib booster dozasını vurdurmaqları daha məsləhətdir. Həm sıxlıq az olar, həm ara məsafəsi gözlənilər, həm də özlərini elə bil ki, təhlükəsiz hesab edirlər, təhlükəsiz etmiş olarlar. Hazırda dünyada 51 milyondan çox insan koronavirus infeksiyasının aktiv daşıyıcısıdır. Son yoluxmalarda omikron ştamı dominantdır. Nəzərə alsaq ki, koronavirusun bu ştamı ölkəmizdə də yayılmaqdadır, onda peyvəndləmənin sürətləndirilməsi labüddür, xüsusilə də booster dozanın. Booster sözünün tərcüməsinə baxdığımızda yüksəldici, gücləndirici, dəstək olucu anlamına gəlir. Yəni, normal immunitetimizi bir 5 ay öncə vaksin, 2 vaksin vurmuşuqsa, bunun yüksəldilmək üçün, gücləndirmək üçün immun sistemimizi booster doza mütləq şəkildə vacibdir. Çünki booster doza vurulan insanlarda xəstəliyin ağırlaşma ehtimalı, yəni 1% belə deyil. Peyvənd olunub virusa yoluxanların əksəriyyəti xəstəliyi simptomsuz keçirir və ya ev şəraitində müalicə olunur. Temperatur əgər 38 və ondan yuxarı olarsa, xəstədə yanaşı xəstəliklər, yəni bu şəkərli diabetli, dializ xəstəsidir, onkoloji xəstədir, ümumiyyətlə digər yanaşı xəstəliklər olarsa, xəstə mütləq şəkildə stasionara deməli, yönləndiririk. Amma əgər yüngül və orta yüngül dərəcədə keçirsə, bu halda poliklinika tərəfindən onlara deməli, məsləhət görürük ki, vitamin terapiyadır, mineral elementlər tərkibli preparatlardır, yəni bunlardan istifadə etsinlər.
Evdə müalicə təyin olunan xəstələrin bəziləri vena daxili infuziyaya, başqa sözlə sistem vurulmasına meyil edir. Həkimlər isə bir mənalı olaraq vena daxili infuziyanın stasionar şəraitdə aparılmalı olduğunu bildirirlər. Səhiyyə Nazirliyi tərəfindən həmin şəxslərə dərman paketi ayrılıbdır. Əksəriyyəti deyərdim ki, xəstəxanaya düşən şəxslər qeyri-düzgün aparılan müalicə nəticəsində vəziyyəti ağırlaşmış şəxslərdir. Koronavirusun mutasiyalarının müalicə üsulları da bir-birindən fərqlənir. Bu baxımdan sahə həkimləri mütəmadi təlim kurslarında iştirak edir, müalicə protokolları ilə tanış olurlar. Səkinə Hacıyova, Zardadaşov, Qəhrəman Məmmədov, ASTV Xəbər. Yoluxma sayının yenidən artdığı bir vaxtda dəmir yollarında da pandemiya ilə mübarizə tədbirləri gücləndirilib. Ətraflı elektrik qatarı ilə Bakıdan Sumqayıta yollanan əməkdaşlarımızın sürətindən biləcəyik. Bakı-Sumqayıt elektrik qatarlarında sərnişin daşımaları karantin rejiminin qaydalarına uyğun həyata keçirilir. Qatarlarda bütün vağzal ərazisində, stansiyalarda müntəzəm dezinfeksiya işləri aparılır. Müəyyən olunan yerlərdə məsafə saxla lövhələri quraşdırılıb. Bakı Dəmir Yol Vağzalı, eləcə də digər stansiyaların ərazisində, xüsusilə də elektrik qatarlarında tibbi maskadan istifadə zəruridir. Bakı-Sumqayıt marşrutları ilə hərəkət edən sürət qatarlarına daxil olan hər bir sərnişin tibbi maskadan düzgün istifadə etməsinə polis əməkdaşları xüsusi nəzarət edirlər. Həmçinin sərnişinlərin vaqonlarda olarkən pandemiya qaydalarına əməl etməsi üçün yol boyu əməkdaşlarımız nəzarət tədbirləri həyata keçirirlər. Pandemiya qaydalarına riayət etməyən sərnişinlər barəsində isə qanuna uyğun ölçü götürülür. Bakı ilə Sumqayıt arasında alternativ nəqliyyat vasitəsi kimi elektrik qatarlar mühüm əhəmiyyət kəsb edir. Pandemiya şəraitində də bu istiqamətdə hərəkət edən sərnişinlər elə ən çox elektrik qatarlardan istifadə edirlər. Bəs qatarlarda sanitar gigiyenik qaydaları necə əməl olunur? Müşahidələrimizi aparmaq üçün Bakı Dəmir Yolu Vağzalından Sumqayıta yola düşürük. Qaydalara vətəndaşlar tərəfindən ümumən əməl edilsə də, bəzi hallarda tibbi maskadan istifadə edilməməsi, sosial məsafənin gözlənilməməsi, infeksiyanın yayılmasına şərait yaradan hallar müşahidə olunur. Bunun üçün də bütün qapalı məkanlarda olduğu kimi Bakı-Sumqayıt qatarlarının vaqonlarında da polis əməkdaşları nəzarət profilaktiki tədbirlər həyata keçirirlər. Baxırsan ki, təmizlik var, hər bir şey var, bələdçilər tələb edirlər, yəni kimdə yoxdursa maskalar belə. Maska taxmaq, ara məsafəsini saxlamaq və lazım olduqda əllər spirtləmək. Çox rahat, hər şey yəni necə lazımdır, elə də tətbiq olunur. Razıyam. Dəmir yolu işçilərinin sağlamlığı nəzarətdə saxlanılır. Qatar heyəti də yalnız müayinə edildikdən sonra xidmətə başlayır. Elmir Məmmədov, Azad Arifoğlu, ASTV Xəbər. Elektron ticarət həm cibə qənaət, həm də mövcud şəraitə uyğunluq baxımından sərfəli hesab olunur. Son illər ölkəyə gətirilən və göndərilən bağlamaların sayında xeyli azalma müşahidə edilib. Sürətli poçt fəaliyyəti üzrə verilən lisenziyalar isə artıb. Buna səbəb nədir? Əməkdaşımız Sədaqət Süleyman reportajında cavab tapmağa çalışacaq. Kargo xidməti göstərən firmalar, iri şirkətlər, vətəndaşların istədikləri ölkədən ehtiyac duyduğu məhsulu əldə edə bilmələri üçün ən rahat və güzəşli vasitə sayılır. Təhlillər göstərir ki, pandemiya səbəbindən yaşanan iqtisadi durğunluq elektron ticarətə də təsirsiz ötüşməyib. Belə ki, 2018-ci ildə ölkəyə 1 milyon 266.000-dən çox, 2019-cu ildə isə 1 milyon 610.000-dən çox çəkisi 2 kilograma dək olan paket daxil olmuşdursa, 2020-ci ildə bu rəqəm 640.000-ə yaxın, 2021-ci ildə isə 650.000-ə qədər azalmışdır. Rəqəmlər 10 deməyə əsas verir ki, ölkəyə gələn bağlamaların sayında xeyli azalma var. Buna səbəb kimi pandemiyanın ilk dövründə ölkələrin ciddi karantin rejimi tətbiq etməsi göstərilir. Lakin buna baxmayaraq, pandemiya ünvana çatdırılma ənənəsinə müsbət təsir göstərib. Pandemiyadan əvvəl müəyyən faiz, tutaq ki, sifarişlərin 30% çatdırılma ilə, ünvana çatdırılma ilə olurdusa,
Pandemiya dövründə bu hardasa 70% oldu. Azərbaycan daxili çatdırılmalarda bizim şirkətin yəni bir simvolik rəqəmlə ünvana çatdırılma xidməti mövcuddur. Ölkədən çıxan bağlamaların sayına gəlincə burada ciddi fərq yoxdur. 2018-ci ildə 25 min, 2019-cu ildə 30 min, 2020-ci ildə 22 min, ötən il isə 23 minə yaxın kiçik paket ölkədən çıxıb. Maraqlısı odur ki, pandemiyada elektron ticarətin daha əlverişli olması sürətli poç fəaliyyəti üzrə verilən lisensiyaların artımına təsir edib. 2020-21-ci illərdə 94 sahibkara sürətli poç fəaliyyəti üzrə lisensiya verilib. Elektron ticarət həm cibə qənaət, həm də mövcud şəraita uyğunluq baxımından əlverişli hesab olunur. Eyni zamanda virusun mutasiyaya uğrayaraq daha yolxucu hal aldığı bu dönəmdə yenidən bir sual aktuallaşır. Xaricdən gələn bağlamalar bizi virusa yoluxdura bilərmi? Xeyr, elə bir şey yoxdur. Bir respirator virusdan söhbət gedir və artıq hamıya məlumdur ki, bu virus tənəffüs yolları ilə bir şəxsdən digərinə yoluxan bir xəstəlikdir. Bu səbəbdən xaricdən əldə etdiyimiz istər kargo, bağlamalar və s. əşyalar vasitəsilə yoluxmur. Lakin buna baxmayaraq ehtiyat tədbirləri görülür. Bağlamalar yerli anbarda hər ehtimala qarşı dezinfeksiya olunur. Sədaqət Süleyman, Zaur Bayramov, AzTV Xəbər. Koronavirusun sürətlə yayılan omikron ştamı dünyanı narahat etməkdə davam edir. Çində omikronla yanaşı digər ştamlara qarşı da effektiv olduğu düşünülən yeni vaksinin sınaqlarının birinci mərhələsi uğurla başa çatıb. Koronavirusun Avropadakı ocağı sayılan İtaliya isə artan COVID-19 ölümləri ilə yenidən gündəmdədir. Cənubi Koreyada gün ərzində COVID-19 virusuna 16.096 yoluxma qeydə alınıb. Bu, pandemiya başlayandan ən yüksək sutqalıq yoluxma göstəricisidir. Ardıcıl 4 gündür ki, ölkədə COVID-19 virusuna yoluxmada antirekord qeydə alınır. İtaliya koronavirus qurbanlarının sayına görə Böyük Britaniyadan sonra Avropada ikinci, dünyada isə 9-cu sıradadır. İtaliya Səhiyyə Nazirliyinin məlumatına görə, ötən gün koronavirusun qurbanlarının sayı 389 nəfər artaraq 145.159-a çatıb. Omikrondan sonra formalaşan immunitet çox güman ki, orqanizmi koronavirusun digər ştamlarından qorumayacaq. Bunu Moskva Elmi Tədqiqat Epidemiologiya və Mikrobiologiya İnstitutunun direktor müavini Tatyana Rujentsova deyib. Mütəxəssisin sözlərinə görə çox sayda mutasiya virusun sürətlə yayılmasına səbəb olub. Bu baxımdan omikrona qarşı immunitetin digər ştamlara qarşı çıxacağını düşünmək olmaz. Ekspert insanların özlərini yalnız peyvənd və revaksinasiya vasitəsilə qorumalarını tövsiyə edib. Çində koronavirusa qarşı matrisa ribonukleyin turşusu mRNA vaksininin kliniki sınaqlarının birinci mərhələsi uğurla başa çatıb. Vaksin Abogen Biosciences və Valvax Biotechnology şirkətləri tərəfindən Çin Hərbi Elmlər Akademiyası ilə birgə hazırlanıb. Qeyd olunur ki, bu vaksin Pfizer BioNTech şirkətlərinin vaksini ilə eyni texnologiya əsasında ərsəyə gəlib. Sınaqlar və sınaqdan sonraki müşahidələr dövründə hər hansı əks təsir müşahidə olunmayıb. Preparatın kütləvi istehsalına yaxın aylarda başlanması planlaşdırılır. İlkin Cəlizadə, Səkinə Hacıyeva, AzTV Xəbər. Etibarlı xəbər mənbəyi AzTV Xəbərin əsas buraxılışına baxdınız. Hadisələrin gedişatını bizimlə izləməkdə davam edin. Növbəti görüşümüz saat 24-də olacaq. Efirimiz isə Obyektiv verilişinin növbəti buraxılışı davam edir. Sağ olun.